Bugün ölkəmizdə, eləcə də müxtar respublikamızda idmanın müxtəlif növlərində öz böyük məharətini göstərərək Azərbaycanın adını nüfuzlu beynəlxalq turnirlərdə yüksəklərə qaldıran və himnimizi qürurla səsləndirən idmançılarımız var. Onlardan biri də Naxçıvan İdman Məktəbinin yetirməsi, öz yaşıdları arasında kickboxing üzrə dünya ikincisi Fərid Məhərrəm oldu. Hər yarış mənim üçün maraqlı keçirdi, amma ən yadda qalan döyüşüm 2020-ci ildə Türkiyənin Antalya şəhərində keçirilən universal döyüş üzrə dünya çempionatında oldu. Final mərhələsində qalxdım, Qazaxıstan idmançısı ilə qarşılaşdım. Təəssüf ki, sona qədər döyüşsəm də Fəxri Kürsünün ikinci pilləsinə layiq görüldüm. Amma əlboş geri qayıtmadım, həm dünya ikincisi adına qazanmış oldum, həm də təcrübə qazanmış oldum.